Və beləliklə, aksiya iştirakçılarının sözlərinə görə bu məsələ tez bir zamanda ekspertlər aydınlıq gətirməlidir. Bu sizə təqdim edəcəyimiz son reportaj idi və üzr istəyirəm, siz kimsiniz? Hər vaxtınız xeyir, müəllim. Siz canlı efirdəsiniz, biz canlı efirdəyik. Salam eləkim, nətərsiz. Olar mən deyək. Bəli, bəli, buyurun. Bu elə bizim ekspertlər və qonaqlar üçün stoldur. Xoş gəlmişsiniz, özünüzü təqdim edin. Çox sağ olun, idamcı hündür deyək. Bəli, çox sağ olun. Özünüzü zəhmət olmasa təqdim edin. Aytəqin xanım. Aytən Səfərova. Aycan. Bəli. Aytən xanım, çox sağ olun. Mənə dəvətinizə görə sizə dərin minnətdarlığımla bərabər təşəkkürümü də həmsinin vurğulayıram. Bəli, təşəkkür edirəm. Mən özüm Respublikada tanınan və sevilən, seçilən uzman Qılman Hoca Təkbarmağam. Mən çıxdım sizin verilişinizə, sizə dərin təşəkkürümü bildirəm. Çox sağ olun. Çünki mən ATV kanalına çıxanda mənim toylarım kalendarlandı. Aydındır. Bəli, üzr istəyirəm. Deməli, olduz uzman doktor. Bəli, uzman Qılman Hoca. Uzman doktor, yəni sizə Qılman deyərək. Qılman müəllim. Əsladım uzmandır, Qılman. Aydın, başa düşdüm. Qılman müəllim, mən sizi çox gözəl başa düşdüm. Bəli, beləliklə, ilk sualım bir qədər əvvəl elə bu haqda sücret getdi. Deməli, bilirsiniz ki, neft hasil edən ölkələr təşkilatı, APEC üzvləri son bir həftə ərzində aktiv neft quyularının sayını 2 qat artırıblar və bu da son il yarımda maksimum say deməkdir. Sizcə bu artım ümumi qloballaşma prosesinə hansı təsir göstərəcək və featureslərin aşağı düşməsinə gətirib çıxaracaq ya ümumiyyətlə gətirib? Belə yaxşıdır, hündürlük edib. Elə siz də featureslər kimi belə aşağıda olsanız yaxşıdır. Onlar bir deyədir o sualı təzirəm. Fikrim qaldı o solda, o yadımdan çıxdı. Deməli, bilirsiniz ki, APEC üzvləri, onlar aktiv neft quyularının sayını artıq artırıblar və bu da son il yarım ərzində, bəli, çox adam ümumiyyətlə bu xəbərdən şoka düşdü, belə kəskin reaksiyalar var. Bu deyilənə görə ümumi qloballaşma prosesinə öz təsirini göstərə bilər. Sizcə bir ekspert olaraq hansı fikirdəsiniz, yəni hansı təsir göstərə bilər? Bilirəm, çətin sualdır, bəli, mən sizə başa düşürəm. Aytan xanım. Ümumiyyətlə, OPK uzi deyil. Gəlin birbaşa, onda ikinci sualım mən. Keçək üçün sualı, bəli. Çünki iqtisadi aləmdə, dünyanın iqtisadi həyatında elə bir proseslər baş verir ki, hamımızı şoka salır. Bu bir tərəfə, siz bilirsiniz ki, bir neçə il əvvəl İslandiyada Eyjafjallajökull vulkanı püskürmüşdü və bu da nəticədə Avropa hava məkanında reyslər həyata keçirən təyyarələrin neçə-neçə təyyarəni reysini təxirə salmışdı və bu milyonlarla, 100 milyonlarla dollar dəyərində böyük bir ziyan vurmuşdu Avropa ölkələrinə və siz necə düşünürsünüz? Yəni, hal-hazırda həmin vulkan aktivləşməkdədir. Hansı hava məkanını alternativ olaraq seçmək olar? Ümumiyyətlə, vulkanın xeyri çox böyükdür, yəni palçıqdır. Yox, əslində, başa düşürəm, yəni bu ziyanından söhbət gedir. Bu ziyanından çox xeyri var. Yəni, dədə-babadan bu palçıq vannası eşitmişsiniz də, palçıq yannası ziyad qəbul edirdilər. Yəni, nə qədər bu vulkan çox püskürsə, o palçıq vannasını qəbul edən xəstələrimin sayı da çox alır. Bəli, başa düşürəm. Mən sən axtarıram, sən burada neyinir, sən axtarıram. Suallara salam edin. Şirinin birisi qızını qaçırmağa getməliyik, dur get buyur. Dərləri kimsə deyilir, mən cəmat qarşısında biabir elədiniz, buyurun. Mən üzr istəyirəm, heç olmasın mədəniyyətlərə qarşı istəyirlər.